Bugün 14 iyul tarixində şəhid jurnalist Məhərrəm İbrahimovun 40 mərasimi keçirilib. Xatırladaq ki, iyunun 4-də saat 11 radələrində Kəlbəcər rayonunun Suzluq kəndi ərazisində yolda çəkiliş qrupunun üzvlərini aparan nəqliyyat vasitəsi tank əleyhinə miniyə düşmüşdü. Və nəticədə Məhərrəm İbrahimov da daxil olmaqla 3 nəfər dünyasını dəyişmiş, digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarəti alaraq xəstəxanaya yerləşdirilmişdi. Bugün isə kanalımıza müsahibə verən Məhərrəm İbrahimovun dostu və ailəsi onun həyat və fəaliyyəti barədə danışıblar. Təfərrüatlar video reportajda. Məhərrəmin böyük qardaşıyam, Əsgər İbrahimov. Bugün yas mərasimidir, 40 mərasimidir. Təbii ki, bu hadisə ağır oldu hamımız üçün, ailə üçün, təkcə bizim ailə üçün, dost danışlar Azərbaycan üçün. Mətbuat sektorunda, 2-ci Qarabağ savaşında şəhid olan iş jurnalistimizdir. Yəni zaman keçir, günlər keçir, təbii ki, yada düşüşə insanlar köyrəlik, inciyirik, ruhumuz ağrıyır. Amma bundan da bərabər həm də sevindirici, qürur vericidir ki, Məhərrəm kimi övlad şəhidliyə ucala bildi. Bu ad bizim üçün şərəfdir. İnşallah dövlətin başı sağ olsun, millətin başı sağ olsun. İki övladı var, inşallah onlar da Məhərrəm yolunu davam edirlər. Əlbəttə bu ağırdır qardaş olaraq, həm də mən həmkar kimi danışıram Məhərrəm barədə. Məhərrəmin keçdiyi yol hamıya bəllidir. Yəni, jurnalistika sahəsi onun üçün heç də asan olmadı, çətin oldu. Yəni, bugün insanlar toplaşırlar, qeyd edirik. Yəni, Allah şəhidlərə rəhmət eləsin. Heç bir şəhid unudulmur. Və dövlət də sağ olsun ki, yəni, öz şəhidinə sahib çıxa bilir və yəni, gələcəyi üçün, övlətləri üçün, şəhidlərin ailəsi üçün yəni təzminatlarını yerinə yetirir. Məhərrəmin böyük bacısıyam, ən böyük şəhid də mənəm. Sevda Əliqızı Əsgərova. Məhərrəm haqqında deyəcəyimiz sözləri qardaşımız dedi, qardaşım dedi. Mən Məhərrəm haqqında nə deyə bilərəm? Məhərrəm doğrudan da sözün əsl mənasında vətəndaş idi. Layiqli vətəndaş, layiqli evlad, layiqli qardaş, layiqli həyat yoldaşı və ataydı. Çox təəssüf ki, o missiyasını axıra qədər davam eləyə bilmədi, yerinə yetirib çatdıra bilmədi. Ondan da gözəl bir missiya yerinə yetirdi, şəhid olduq. Şəhidlik zirvəsini ucaldı. O məqama hər oğul ucala bilməz. Onun üçünüymüş. Allah bütün şəhidlərimizin o dünyasını versin. Sirajla Məhərrəm bizim evdə qoşa anılır. O ikisi bir yerdə, Arif bəy də onun kimi. Amma biz Siracı illərdir, bunlar bir aylardır bir yerdə olduğuna görə unutmuruq. Yəni onu həmişə onunla bərabər çəkirik. Məhərrəm də vətənpərvər bir evlad kimi, jurnalist kimi öz vəzifəsini yerinə yetirmək üçün Qarabağa yollandı. Hamımız bilirik sentyabr ayının 28-dən. Və bugünə qədər də o evinə dönmədi. Arada bir-iki dəfə gəldi, uşaqlarını yoluxdu və evindən uzaqda Göyçə mahalına yaxın bir yerdə o ruhunu təslim elədi, şəhid oldu. Mən bir şəhid bacısı kimi fəxr eləyirəm. Amma bir qardaş bacısı kimi ağrıyıram, ağlayıram. Allah heç bəndiyə, heç bir bacıya, anıya göstərməsin. Və arzu eləyirəm ki, Allahımdan bir də heç bir qapıya şəhid gəlməsin. Dünyamız düz olsun, müharibəmiz qutarsın, evlatlarımız sağ-salamat evinə gəlsin. İmdad Əlizadə, mərhum Məhərrəm İbrahimovun yaxın dostuyam, jurnalist həmkarımdır həmçinin. Məhərrəm haqqında keçmiş zamanda danışmaq çox ağırdır, çox çətindir. Artıq 40 gündür ki, Məhərrəm aramızda yoxdur. Onun əziz xatirəsi hər zaman qəlbimizdə yaşayacaq söz. Heç vaxt ömrümüzün sonuna qədər unudan deyirik, unuda da bilmərik, unutmağa haqqımız da yoxdur. Dostumuz olmaqdan əvvəl həm də şəhidimizdir, şəhid həmkarımızdır. 2-ci Qarabağ müharibəsində birisi iki şəhid həmkarımız var. O da müharibə bitəndən sonra miniyə düşən Məhərrəm İbrahimov və Siraz qardaşımızdır. Adətən bir insan haqqında danışanda onun iki
keyfiyyətini, xüsusiyyətini qiymətləndirir. Bir insani keyfiyyətləridir. Məhrəm sözsüz ki, çox yaxşı dostudur, çox yaxşı qardaşıdır, çox yaxşı valideyindir, daim övladları haqqında danışırdı. Məhrəm eyni zamanda öz peşəsinin, jurnalist peşəsinin əsl peşəkarlarından biriydi. Jurnalistikanın hərbi sahəsini seçmişdi. Bu da maraqlı olduğu qədər həm də çətin sahədir. Məhrəmin insani keyfiyyətləri ilə peşəkarlığı arasında heç bir ziddiyyət yoxdur. Onlar ikisi bir-birini tamamlayır. Bəzən görürsən ki, hansısa bir insan hansısa bir sahənin çox yaxşı peşəkarı olur. Amma onun insani keyfiyyətləri haqqında danışan zaman heç də müsbət cəhətləri, müsbət halları sadalamaq olmur. Amma Məhərrəmin insani xüsusiyyətləri ilə peşəkarlığı bir-birini tamamlayırdı. O həm yaxşı insan, həm də çox peşəkar jurnalist idi. Məhərrəm xatirimdə yaxşı dost kimi qalıb. Jurnalist kimi Məhərrəmin ən böyük xüsusiyyətlərindən biri onun gözəl müşahidəçilik qabiliyyətidir. Bəzən gördü hansısa bir tədbirdə, hardasa digər həmkarlarımızın, bizlərin gözündən qaçmış nüansı Məhərrəm çox dəqiqliklə sezir və sonra onu çox maraqla da nəql edirdi. Biz insanlar üçün həm də vacib məsələlərdən biri yumor hissinin olmasıdır. Məhərrəmdə çox böyük yumor hissi vardı. Bir hadisəni 10 dəfə danışsa belə, yenə də eyni gülüşü doğururdu ətrafdakı insanlar üçün. Məhrəmin itkisi ağır itkidir, heç zaman yadımızdan çıxmayacaq bir itkidir. Bilirsiniz, Məhrəmin 39 illik həyatına nəzər yetirəndə görürük ki, ermənilərin Məhrəmə ilk zərbəsi hələ 7 yaşında olanla vurub. Bir neçə ay məktəbə, öz doğma Göyçə mahalının Ardanaş kəndində bir neçə ay məktəbə gedəndən sonra artıq kəndi tərk etməli olublar. Bu da insan üçün çox böyük travmadır. Birinci sinifdə sinif yoldaşlarından bir neçə ay dərsə gedirsən və birdən-birə hərə pərəm-pərəm düşür, bir tərəfə dağılır. Və sonraki dövrdəki qaşqınçılıq həyatı filanı. Amma bütün bu çətinliklərə baxmayaraq digər qaşqınlar kimi, məcburi köçkünlər kimi Məhərrəm də özünü toparlaya bilmişdi, ailə təhsil almışdı, gözəl ailə qurmuşdu. Amma buna baxmayaraq, yenə də Məhərrəm düşmən zərbəsindən, düşmənin bastırdığı minanın partlaması nəticəsində dünyasını dəyişdi.